Və salatu və salam vəsiyyətin davam edir və buyurur o vaxt ki, şirkdən dedi, şirk etməyin, vəsiyyət elədi. Və sonra dedi, valideynlərlə yaxşı davranın. Və sonra uşaqlarınızı öldürməyin. Və həmçinin fahiş işlər görməyin. Və sonra haqsız yerə insanları öldürməyin. Və altıncı vəsiyyətində Allah subhanətə buyurur, وَلَا تَقْرَوْ مَالَ الْيَتِيمِ إِلَّا بِالَّتِي هِيَ أَحْسَنْ حَتَّى يَبْلُغَ أَشُدَّ الْآيَ. Altıncı vəsiyyətində Allah Teala yetimlərə aid olan məsələlərə toxunur, onların hüquqlarını qorumaq üçün. Çünki birinci 5 ayədə fikir versən, Allah subhanahu taala birinci fərddən danışdı, tək adamdan. Onu müalicə elədi, müalicə eləyir. Və sonra ailəni və sonra cəmiyyəti. Və belə də başlayır cəmiyyət ailələ, və ailə də başlayır belə fərdlə. Və təbii ki, ən birinci insanın əqidəsi güclü olmalıdır. Əqidə deyəndə, yəni Allahla insanın arasında rabitə, əlaqə güclü olmalıdır. O insan ki, ancaq Allahdan qorxur, o insan ki, ancaq bir şey eləyir, Allah üçün eləyir. O insan ki, ən çox Allahı sevir, Allahın əmrlərinə tabi olur, qadağan etdiyi məsələlərdən çəkinir. O insan inşallah Allah subhanahu taala da onunla olar, daima. Sən gərək Allahı, Allahla olarsan daima ki, Allah da sənə olsun. Ona görə o adamlar ki, şirk edirlər, müşriklərlə əslən əqidəsi əqidə deyil. Ona görə Allahla olan arasında da rabitə zəifdir. Allah onlara kömək etməz müşriklərə. Lazım, ehtiyac olanda kömək eləyər müsəlmanlara dərs üçün. Bəla gəlmək üçün. Onların ənə bəla verir. Amma belə isə kömək etməz onlara. Ona görə ən birinci əqidədir insanda. Gəlir, Allahla əlaqə təmiz olmalıdır. Xalis. Orada başqa heç kəs olmamalıdır. Və sonra ailə məsələsinə toxundu və sonra cəmiyyət məsələsinə. Və həmçinin bu 6-cı vəsiyyətdə də cəmiyyətdə olan böyük bir müşkül məsələlərdən birinə toxunur. O da yetim məsələləri. Çünki cəmiyyət varsa, orada yetimlər var. Onlar zəif olduğuna görə olan hüquqlarından danışır. Olan hüquqlarını qorumaq üçün. Və yetim odur ki, atası yoxdur insanlarda. Məsələn, anası olmayan yetim sayılmır. Amma heyvanlarda isə əksinədir. Anası öləndə yetim sayılır. Amma insanlarda yox. Gəlir ata ölə, yetim olan. Və yetimin hüquqları var və hüquqlarından da biri, birdən əgər malı varsa yetimin, Allah subhanahu taala buyurur, وَلَا تَقْرَبُ مَالَ الْيَتِيمِ. Yetimin malına yaxınlaşma. İllə billəti fiyə əhsən. Ancaq yaxınlaşsan, yaxşı yaxınlaş. Yəni, tələf eləmə, israf eləmə, və ya götürsən, ehtiyacın olsa bir şey götürsən, sonra qoy ki, nə yerinə, bu cür. Və ya yetimin xeyrinə, və ya yetimin xeyrinə, xərclə, bu cür. Və şey yoxdur, yetimin malına yaxınlaşma olar, yaxınlaşma olar, o da, yəni gözəl yaxınlaşmaqla, yəni yetimin xeyrinə olsun, tələf olunmasın malı və s. Və lakin bu yaxınlaşmaq da Allah subhanahu taala vaxt qoyub. Nə qədər yetimin malına insan yaxınlaşa bilər. O da hər adam yox, vəlisi. Kim ona vəlilik eləyir, baxır. Hətta yabluğa əşüddə. Yəni hətta həddi buluğa çatanacaq. Yaxşı davran yetim malına. Yəni ayən zahirlə belədir ki, bizdən biri deyə bilər ki, deməli əgər həddi buluğa çatsı, pis davranmaq olar. Necə istəyirəm malına? Yox. Çünki artıq həddi buluğa çatandan sonra o mal verilir yetimə. Artıq o yetimlikdən də çıxır. Aynən həddi buluğa çatandan sonra qutardı. Artıq yetim adlanmır. Və mal verilir ona. Allah subhanahu bu həddi qoyub və cəmiyyətdə olan müşkül məsələlərdən biri bu məsələyə toxunub. Bu yetim məsələsinə. Və
Şey olsun, yetim malın yemeği en kabahir günahlardandır. Böyük günahlardan, ona göre zikr olunub burada. Zikr olunmağı vəsiyyətdə bu əməlin böyüklüyünü göstərir, əzəmətliyini.